Nizami rayon polis idarəsinin 25-ci polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı rayon ərazisində soyğunçuluq etməkdə şübhəli bilinən vətəndaş Elxan Ağayulov saxlanılıb. Araşdırma zamanı məlum olub ki, qeyd edilən şəxs hadisə zamanı Nizami rayon ərazisində bir nəfərə yaxınlaşaraq əvvəlcə ondan danışmaq üçün mobil telefonu istəyib. Elxan Ağayulov mobil telefonu qaytaran zaman zərər çəkənin içərisində 550 manat olan pul kisəsini götürərək hadisə yerindən qaçıb. Faktla bağlı 25-ci polis şöbəsində araşdırmalar davam etdirilir. Qeyd edək ki, hadisədən sonra Elxan Ağayulovun həmin ərazidən yayınması və yaxınlıqdakı markete daxil olması müşahidə kameraları vasitəsilə lent alınıb.